Hal-hazırda biz indi Tiflis'deyi, birinci günümüzdeyi, Azərbaycan Tiflis'deyiz, Gürcistan'dayıq, yağış yağır. Bakıyla demək olar ki, hava eynidir, o biraz yağış yağır. İstəyirəm kanatlı daroza ilə yukarı qalxım, kanat yolu ilə, Gürcistan üstündə Gürcistan anası heykəli var orada, Azərbaycan heykəli var. Ama Gürcistan'ın bir kalası da bilir. Onun yanına kalas yolundan kalkar. Aşağılığa da su oradan çıkıyor. Tu da mana teles, o da metaveri. Çinlo gorito, çita margarito da. Çinlo gorito, çita margarito da. Şemi simgera. Amzemam xalxama, amzesa. Gəldi, çıxdı buca. Dalda görürsüz heykəli. Edirik yavaş-yavaş. Ayaqlandı, bir xeylaq yol var burada. Böyle bir Çin səhdinə qalxırsan. Beçem samoma var, siberes xeda. Deməli, mənlə Məndən sol tərəfdə 4-cü əsrə Narın xalası 4-cü əsrə Nikolay istəyir Biz içəri daxil oluruz Qalanın içərisində kilisə var Şahsada Tamara tərəfindən dikilmiş kilisədir 12-ci əsrdə Am sim gerbi tavid giena Ogort sam boben si soçkuli za bolos tu mugeri se gedi Sim gerbi tamo kuder ağavi Alaya daxil oldu Geldi bu da 12. əsrdə Şahzadə Tamar tərəfindən dikilən kilsə Orada qəbirlər də var, köhnə qəbirlər Hava yaxşıdır. Gəlmişik bura dağların arasında Mitixeytiyə. Daxil olacaq. Ervaya cerkav bila, ze kafedralni sabor, kafedralni sabor, sveti tskhoveli pastroen vadzinatsatam veke. No eta ne pervae savuzhenie na eta mesce. Sari Gruzi, իպրծավիցենի գրուզինսկայի ցարսկայի դինաստի Բագրատյանի մուխրսկի, հասնավա ծելտվելիսի Վախտան գորգասալի ցարսկլավան իատան վեկ է, գորգասալի ոպրազվալի պերսի, չտով էրելդի ազնաչետ որջիա գալավա, նա էվոշլեմ Ռուսկի ձերևյանի իկ անաստաս բիլզամենիով գրուզինսկի կամենիմ։ Այդ գրուզինսկի կամենիմ, այդա գրուզինսկի կամենիմ ադզինյա Հուսավի կանաստաս Հուսկի ձերևյանի։ Peace.
Hal-hazırda dağın başındayıq. Cüvayri kilsəsində. Burada əfsanələr çoxdur bu kilsə haqqında. Lermontovun da bir şeiri var, əfsanəvi şeiri. Şeirdə deyilir ki, Mitera adlı bir oğlan olur, haradakı dağların, dağlarda yaşayan oğlan olur, dağ adamı olur, Kafqazlı olur. Onu Rus generalı əsir götürür və ölümcül halda gətirəndə yazıq gəlir və bu kilsədə qoyur və orada yaşayır, bu kilsədə əsir düşür. Və 17 yaşına qədər bu insan, bu oğlan azadlıq görmür, ancaq kilsədə qalır. Artıq xristiyanlıq dinini qəbul eləmiş, xaç suyuna salınmış, hətta dinini qorumaq istəyir. Amma 17 yaşında birdən onun fikrinə gəlir ki, qaçmaq fikri gəlir fikrinə, ağlına və bu oğlan qaçır. Qaçır, 3 gün qalır bu azadlıqda, o 3 gün ərzində öz dilini də yadına salır, öz dinini də yadına salır və bir gürcü qızını görür, bulaq başında vurulur ona və onu dalıcı əsgərlər göndərlər, amma onu tapa bilmirlər. Xoşbəxtlikdən ölümcül halda, yəni də kilsənin yanında onu tapırlar, gətirirlər kilsəyə. Çox qalmır, ölümcül halda olur, yeməyi yemir və ancaq o üç günün düşünərək vəfat edir, ölür. Və öləndə yalnız bir nəfərə danışır öz əhvalatını. Belə bir əfsanə var, o əfsanə şeirdə yazıb Lermontov. İndi biz giririk içəri. Oradakı əfsanəvi yerləri hamısını çəkib sizlərə göstərir. Şeirdə bir şey də deyilir ki, Kür və Araq çayının qovuşduğu yerdə. Demək, Tiflisə yaxın iki göl var. Biri Tülkü göldür, biri də Tısbağa gölüdür. İndi mən hal-hazırda Tısbağa gölünün yanındayam, sahilindəyəm. Niyə görə Tısbağa adı qoyulub, bunu dəqiq bilmirəm tarixini. Amma ki, mənzərəsi çox gözəldir. Yəşək, landşaftı var. İndi isə biz Tülkü gölündəyik. İndi Tülkü gölündə sizə çəkəcəm. Napoti chamo konda alvis kichamo natali adek napoto mi ambe sakwa bishe monatali ani nanani ninao tani nanani ninao. Hal-hazırda biz indi Azərbaycan məhəlləsindəyik. Azərbaycan məscidi burada var, hamamı var. Heydər Əliyevin göndərmiş Heydər Əliyevin burada büstü var, gül qoyublar. Heydər Əliyev parkı var burada. Həmin bu parkdayıq biz. Buyurun bax. Потому что вообще наш народ, грузинский народ, азербайджанский, очень дружит, понимаете, очень. Отношения очень хорошие у нас. Лично у меня, понимаете, Марнеули, Дардабани, понимаете, очень много проживают там азербайджанцы, понимаете. Как я туда приеду, обязательно бараны должны зарезаться. İndi biz
gedəcək, orada sizə şəlalə var. Şəlalə göstərəcəm sizə. Düz şəhərin, Tiflis şəhərinin düz mərkəzində bir şəlalə var. Onu sizlərə çəkib göstərəcəm. Bu Tiflisin bu yeri Azərbaycanlıların məhrəsidir. Halbuki ki Azərbaycanlılar burada çox görsənirlər, çox var. İnsanlar getdikcə görürsən ki Azərbaycan dilində danışırlar daha çox. Nəinki Tiflisin başqa yerlərində. İndi biz Gürcüstanın Siqnaki şəhərindəyik. Yola gələndə xırda-xırda kəndləri keçiririk. Elə bildik ki, bura da həmən kimi xırda kəndlərdən ibarət olacaq. Amma gördük ki, yox, bir mənzərə açıldı, şəhər açıldı, balaca bir şəhər. Elə sanki bir balaca İsveçdir. Şəhərin adı Siqnakidir, türk sözündən götürülüb, sığınacaq sözündəndir. Yəni, əvvəl türklər burada gəliblər, qalıblar, məskunlaşıblar. Və sığınacaq sözü o vaxtdan qalıb burada. Rahatımız bitdi, dincəlməyimiz bitdi, yaxşı dincəldik, gəzdik. Bakı qarşıla bizi, gəlin. Sağ var elona nayna.